uşaqlıq boynu eroziyasının müalicəsi necə aparılır? Müalicədə həm konservativ, həm cərrahi metodlar istifadə olunur. Konservativ metodlar effekt vermədikdə, cərrahi metodlara üstünlük verilir. Və cərrahi metodlar arasında müasir zamanda ən geniş yayılmış lazer vaporizasiyası metodu aiddir. Bu metodun üstünlükləri nədən ibarətdir? İlk öncə sağlam toxumalar zədələnmir, çünki lazer vaporizasiyası kolposkopiya altında aparılır və sağlam toxumalar zədələnmir. İkinci üstünlük ondan ibarətdir ki, doğmamış qadınlarda da istifadə etmək olar, çünki çapıq və defekt qoyulur və gələcəkdə doğuş prosesinə heç bir problem yaratmır. Üçüncü üstünlük ondan ibarətdir ki, sağalma tez bir zamanda keçir, travmatizasiya az olur və bir çox hallarda ağrısız olur, yəni əlavə anesteziyaya ehtiyac qalmır.